Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobilin və Rusiya sülh məramlı qüvvələrinə məxsus avtomobillərin müşayiəti ilə Xankəndi istiqamətindən gördüyünüz kimi Ermənistan Respublikasına məxsus təcili tibbi yardım maşını aksiya keçirilən meydandan keçir. Buyurun, bax, bu bir sübutdur ki, insanların reaksiyasını görürsünüz. İnsanların reaksiyası, aksiya iştirakçılarının reaksiyası bunun daha bir dinç aksiya olduğunu və bunun mülki insanlara yönəlmədiyinin bariz nümunəsidir.